Beynəlxalq epizodik büro Azərbaycanı Afrika tanınan azad ölkələr siyahısına daxil edib. Bu virus Azərbaycan üçün təhlükəli deyil. Bu barədə Dövlət Baxtarlıq Xidmətindən bildiriblər. Bunun rahatçılığa heç bir əsas yoxdur. Çünki gətirilən hansı ölkədən gətirilməsindən asılı olmayaraq, gətirilən nümunələr Respublika Baytarlıq Laboratoriyasında müayinə olunur və müayinə olunduqdan sonra onun sağlamlığı, insan qidası üçün yararlılığı müəyyən ediləndən sonra onun satışına icazə verilir. Artıq 3 ildir ki, Azərbaycana Rusiyadan donuz əti gətirilmir. Donuz əti Azərbaycana əsasən Avropa ölkələrindən ixal olunur. Bunları nəzərə alaraq Dövlət Baytarlıq Xidməti hələ 3 il bundan əvvəl Rostovda, Don vilayətində, Şimali Osetiyada donuzlar arasında Afrika tanı müşahidə olunanlar həmin ərazilərdən heyvan, donuz və donuz əti məhsullarının gətirilməsinə məhdudiyyət tətbiq edib. Qeyd edək ki, bir müddətdir Rusiyanın Rostov və digər vilayətlərində donuzların Afrika tanına yoluxması faktı qeydə alınıb. Donuzların kütləvi tələf olması noyabrın 4-dən başlayıb. Fermalarda yüzlərlə donuz məhv olub. Əhməd Məmmədov, Soltan Məmmədov, Ürt Xəbər.